Şahriddin Adanın Densborla iç matçına çıxıb, Türkiyə Superliqasında keçirilən Kasımpaşa ilə matçda əsas kapitan 18-ci dəqiqədə qırmızı kart alıb və qapıya şərhiddin keçib. Şahriddin bu oyunda bir cərimə zərbəsindən, digəri isə penaltıdan olmaqla 2 gol vurub və komandası 9 nəfərlə qaldığı oyunda 2-1 hesabı ilə məğlub olub. Şahriddin oyunda bir neçə save ilə də yadda qalıb. Bu cür maraqlı futbol videoları üçün səhifəm mütləq izləyin.